Salam, sabahınız xeyir olsun. 30 aprel 2026-cı il tarixli yaz fəslinin 42-ci günü, Zülqədə ayının 13-cü günüdür və eləcə də aprel ayının sonuncu həftəsinin sonuncu 4-cü cümə axşamı günüdür. Və bu gün də iş arxasıca gedənlərə, işləri ilə məşğul olan, həm ofislərində, iş yerlərində, eləcə də evlərində işləri ilə məşğul olan, evdarlıqları ilə məşğul olan hər bir kəsi ilk növbədə salamlayıram və onlara işlərində uğurlar arzulayıram, iş abadlığı arzulayıram, ilk növbədə can sağlığı arzulayıram. Hər birimizə gözəl bir gün keçirməyi arzu edirəm. Məndən dərdimiz, bəlamız var, elə bu aprel ayı ilə keçib getmiş olsun. Həm ölkəmiz üçün, həm də bütün dünya üçün. Və eləcə də 30 aprel günündə təhsili ilə məşğul olanlara, məktəblərə, orta ixtisas, ali məktəb tələblərinə və digər təhsili ilə məşğul olan şəxslərə can sağlığı, zehin açıqlığı, iş abadlığı arzu edirəm. Hər birinə işlərində uğurlar qazanmağı, təhsillərində uğur qazanmağı, hədəflərinə, məqsədlərinə çatmağı və eləcə də həm Azərbaycan Respublikası üçün, həm bütün dünya üçün faydalı, əhəmiyyətli kadrlar kimi yetişmələrini arzu edirəm. Və eləcə də demək 30 aprel günündə kimlərin rəhmətə gedənlər var, Allahdan rəhmət, səbir diləyirəm. 30 aprel günündə kimlərin xəstələri var, can sağlığı, şəfa diləyirəm. Bütün qazilərimizə can sağlığı, şəfa diləyirəm. Bütün şəhid ailələrini, qazi ailələrini, əskərlərimizi, Azərbaycan ordusunu salamlayıram. Gözəl bir gün keçirmələrini arzu edirəm. Bununla yanaşı 30 aprel günündə kimlər ad gününü, şad, xoş gününü qeyd edirlər, hər birinin bu münasibətlə təbrik edirəm. Və qeyd edək ki, 30 apreldə də tarixi günlər vardır. 30 aprel Azərbaycan xüsusi təyinatlarının günüdür. Hər birini bu gün münasibəti ilə təbrik edirəm. İşlərində uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Daima Azərbaycan bayrağını yüksəkdə dalğalandırmalarını arzu edirəm. Və bununla yanaşı isə 30 aprel caz günüdür. Caz sahəsində çalışanlara can sağlığı, iş abadlığı arzulayıram və bununla yanaşı caz işləri ilə məşğul olub dünyamıza, eləcə də Azərbaycan Respublikasına töhfələr vermiş rəhmətə gedənlərə Allahdan rəhmət diləyirəm, qalanlarına səbir diləyirəm, iş abadlığı arzu edirəm. 30 aprel günündə 1789-cu ildə George Washington Amerika Birləşmiş Ştatlarının ilk prezidenti olduğu gündür. 30 aprel 1937-ci ildə Bakıda Üzeyir Hacıbəyovun Koroğlu operasının ilk premyerasının keçirildiyi gündür. Opera işçilərini də bu münasibətlə təbrik edirəm. Allahdan Üzeyir Hacıbəyova və opera sahəsində çalışıb dünyasını dəyişənlərə, gözəl töhfələr verənlərimizə Allahdan rəhmət, səbir diləyirəm. Bununla yanaşı 30 aprel günündə 1939-cu ildə isə demək New Yorkda Ümumdünya sərgisi açıldığı gündür. 30 aprel 1975-ci ildə Şimali Vyetnam ordusunun Sayqonu ələ keçirməsi nəticəsində Vyetnam müharibəsinin başa çatdığı gündür. 30 aprel 1993-cü ildə BMT Təhlükəsizlik Şurası Azərbaycan Respublikasının rayonu olan Kəlbəcər rayonunun erməni silahlı qüvvələri tərəfindən işğal edilməsini üçün deməli təsdiq edən 822 saylı qətnaməsini qəbul etdiyi gündür. Və demək şükürlər olsun, artıq Kəlbəcər rayonu işğaldan azad edilmişdir. Həm Azərbaycan Respublikası Prezidenti İlham Heydər Əliyevin qətiyyəti, dəmir yumruğu, uzaq görən siyasəti, müdriklüyü ilə və eləcə də Azərbaycan əskərləri, Azərbaycan ordusunun deməli bu işlərdə xidmətləri olmuşdur, səhv etmirəmsə və onlara da can sağlığı arzulayıram. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. İstər Kəlbəcərdən olan şəhidlərimizə, istər digərlərinə, qalanlarına səbir diləyirəm, gözəl həyat yaşamalarını arzu edirəm. Və 30 aprel
2009-cu il 17 il əvvəl isə Azərbaycan Neft Akademiyasında terror hadisəsi baş vermişdir ki, burada da 13 nəfər dünyasını dəyişmişdir. Və o 13 nəfərin hər birinə Allahdan rəhmət diləyirəm və nəinki Azərbaycan Respublikasında, bütün dünyada heç vaxt terror hadisəsi baş verməsin. İnsanların hər biri bu işdən əziyyət çəkməsin. Dünyamızda, yəni bütün dünyada sülh əmin-amanlıq, firavanlıq olsun. Dinlədiyiniz üçün təşəkkür edirəm.